30 ildə məhrum olduğumuz daha bir cənnət məkanımızdan danışacağıq. Söhbət Kəlbəcərdən gedir. Növbəti belə möcüzə diyarımızın gözəlliklərini görüb lentə almaq əməkdaşlarımıza nəsib olub. Həsrətində olduğumuz maraqlı kadrlar var. İzləyək. Yurdumuzun rayonlarının hər biri bir sərvət, bir gözəllikdir. Bu gözəllik və sərvətləri görmək arzusuyla yollanırıq işğaldan azad olunan əsrarəngiz təbiəti, turizmi, zəngin təbii ehtiyatları ilə məşhur Kəlbəcər rayonuna. Keçilməsi çətin olan sıldırımlı Murov aşırımına qalxmaq o qədər asan olmur. Amma bacarırıq. Rayon müharibəsiz qaytarılsa da, Murov aşırımını qalxdıqca bu istiqamətdə gedən döyüşləri yada salırıq. Və igid Azərbaycan döyüşçülərinin hansı şəraitdə düşməni məhv etdiyini təsəvvürümüzdə canlandırırıq. Murov aşırımını dəf edib, Ömər aşırımı ilə üz tuturuq üzü Kəlbəcər rayonuna. Yol boyu ermənilərin törətdikləri vəhşiliyi gördükdə, sanki insan bədənində qan donur. Hər addımda insanlığa zidd addımların, vandalizmin izləri ilə qarşılaşmaq mümkündür. İşğalda olarkən, hətta işğaldan azad olunarkən torpaqlarımız ermənilər daim ziyan veriblər bizim. Hər istər evlərə, istər meşəli zonalarına. Gördüyünüz kimi, bax, işğaldan azad olunarkən də Kəlbəcər rayonu ərazisindən çıxarkən, bax, flora faunamıza belə ziyan veriblər. Ağacların hamısını kəsib, buduyub, dağıdıb, töküb, belə çıxıb gediblər. Bəli, düşmən ərazini tərk edərkən, burada istər yaşayış evlərinə, istər təbiyyətə, istərsə də mühüm obyektlərə bacardıqları qədər ziyan vurublar. Rayon ərazisində gəzərkən qədim tarix diyarşünaslıq muzeyinin axtarışına çıxsaq da, muzeydən əsər əlamət tapmaq mümkün olmadı. Vaxtı ikən Kəlbəcərdə Azərbaycanın ən böyük tarix diyarşünaslıq muzeylərindən biri olub, lakin düşmənlərimiz bu muzeyi yerlə yesan ediblər. Gördüyünüz bu eksponatlar isə həmin muzeyin eksponatlarıdır. Bura gələn hərbiçilərimiz bu ərazidə iş apararkən bu eksponatları görüb, götürüb və gördüyünüz kimi qısa bir əraziyə yerləşdiriblər. İşğaldan azad olunan bütün rayonlarda olduğu kimi, Kəlbəcər rayonunun inzibati ərazisində də artıq dövlət tərəfindən abadlıq quruculuq işlərinə start verilib. Yeni işıq dirəkləri quraşdırılır, su xətləri çəkilir. Rayon üzrə dağıdılmış evlərin ilkin inventarizasiya işlərini isə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti aparır. Belə ki, qurumun əməkdaşları rayon ərazisində hər bir kəndi, evi, sahəni qarış-qarış gəzərək dağıntıları qeydə alırlar. Aprel ayının 1-dən etibarən Kəlbəcər rayonunda işə başlamışıq. Hal-hazırda Kəlbəcər şəhəri tam yekunlaşdırmışdır. Ondan başqa 6 dənə kənd yekunlaşdırmışıq ki, o kəndlərdə əsasən sıx məskunlaşma olubdur. Ölçəcəyimiz evlərdir, tikililərdir, qeyri-yaşayış, yaşayış evləridir. Ölçmüşük bunları, 6 dənə kənddir, bir də rayonun özüdür. Ondan başqa ona yaxın kəndi, yəni tam dağıdıldığı üçün müəyyən sənədləşdirmə işləri aparmışıq. Ümumi götürəndə 1300-ə yaxın obyekt hal-hazırda tərəfimizdən ölçülmüşdür. Biz burada tikilinin yararlılıq vəziyyətini araşdırırıq. Məsələn, yararsız tikililər var, qismən yararlılar var, bir də yararlı tikililər var. Hansı ki, ona biz nadir halda rastlaşırıq yararlı tikililərlə. Çünki rayonu tərk edən vaxtı, görürsünüz, özünüzdə çəkiliş apardınız, gördünüz, əksəriyyət yerlərdə evləri yandırırlar, tam yararsız hala gətirirlər. Durduğumuz ərazi Kəlbəcər rayonunun Sınıq Kilsə kəndidir. Gördüyünüz kimi, düşmənlərimiz bu ərazini işğal edərkən, burada olan evləri bax bu vəziyyətə qoymuşdur. Daha sonra köhnə evlər yerində qaldığı saxlayaraq, bax belə sınıq halda saxlayaraq özlərinə belə yeni evlər tikiblər. Lakin işğaldan azad olunma zamanı elə bu evlərdə, yəni özlərinə məxsus olaraq hər zamanki kimi ziyan verməklə məşğul olublar. Bu evlərdə, yeni evlərdə tamamilə yandırıb sıradan çıxardıblar. Kəlbəcər rayonuna gəlib, min bir dərdin dərmanı sayılan, dünyaca məşhur isti su bulağını ziyarət etməmək olmazdı. Ona görə də növbəti ziyarət edəcəyimiz ünvan isti su bulağı oldu. Həqiqətən də dedikləri kimi varmış, suyun dadı, tamı bir başqa cürədir.
Səfərimiz zamanı bir daha şahid olduq ki, 30 il ərzində bir çox təbii sərvətlərimizdən məhrum olmuşduq. Lakin igid döyüşçülərimizin 44 günlük müharibə ilə torpaqlarımızı azad etməsi bizi öz daxili sərvətlərimizə qovuşdurdu. Dövlətimiz artıq bu ərazilərin dirçəldilib, inkişaf etdirilməsi istiqamətində işlərə start verib. Cənnət məkan torpaqlarımızdan verəcəyimiz xoş soraqlar hələ çox olacaq.